Bakıdakı 9 saylı musiqi məktəbində dərs deyən istedadlı aşıqlarımızdan biri də Qəlbinur İbrahimlidir. O Mədəniyyət İncəsənət Universitetində mənim bakalavrda, sonra da magistraturada ən dəyərli tələbələrimdən olub. Şirvan qrupunu məktəbdə hazırlayıbdır və mən diqqətlə dinləmişəm. İfalar çox maraqlıdır, maraqlı bir kompozisiya hazırlayıblar. Həm Şirvan müxəmməsi, həm də ırza gözəlləməsi üstündə. Bu keçidlər də olduqca maraqlıdır. Çox gənc, yeni etmə ifaçılardır. Mən elə gəlir ki, sabahın ən dəyərli musiqi kollektivlərindən birini ərsəyə gətirir Qəlbinur müəllim. Bismillah eləyib başlasınlar. Thank you.
çox var olasınız. Qəlbinur müəllim, onu deyim ki, uşaqları maşallah çox gözəl hazırlamışsınız. Barmaqları, sazda biri-birini izləməkləri çox gözəldir. Nəfəs alətindən, zərb alətlərindən də maraqlı bir ünsiyyət qurmağı bacarırlar. Yəni, qrup üçün lazım olan keyfiyyətlər var. İnşallah yaxşı işıqlı bir sabah var Şirvan qrupunun. Və sizə inanırıq, siz də onları... Bu balaca boy oğlan adı nədir? Ruslan. Ruslan çox maraqlı ifaçıdır. Ümumiyyətlə, ifaçılar hamısı gözəldirlər. O necə deyirlər, deyir, bir balaca boy var, dam dolusu toy var. Onun da bu qrup boyu bir özünə məxsus ifaçını gördüm. İfaçılarınızın hamısı gözəldir. Müəllimlər başda olmaqla hamınıza təşəkkür edirəm. Var olasınız.